Dünən İsveçin Göteborg şəhərində yaşayan həm vətəndərimiz Azərbaycanda keçirilən parlament seçkiləri çərçivəsində deputatlığa namizəd Rauf Arifoğluna dəstəklənmək məqsədi ilə toplantı keçiriblər. İsveçdə yaşayan soydaşlarımızın verdiyi məlumata görə, tədbirin açılışında Mənim Səsim Dərnəyinin başqanı Rasim Caparov deyib, qürbətdə yaşadığımızdan Azərbaycanda baş tutacaq 9 fevral parlament seçkilərində aktiv iştirakımız məhduddur. Ancaq buna baxmayaraq, Rauf Arifoğluna öz dəstəyimizi bildirmək istəyirik və inanırıq ki, Rauf Arifoğlu millət vəkili olarsa, o öz seçicilərini və həmçinin Azərbaycan xalqını parlamentdə layiqincə təmsil edəcək. Buna sübut onun keçdiyi siyasi mücadilə yolu və jurnalistika fəaliyyətidir. Dərnəyin fəallarından olan Firudin Ələskərov, Rauf Arifoğlunun keçdiyi siyasi yol və onun Azərbaycanın media həyatındakı fəaliyyəti barədə iştirakçılara geniş məlumat verib. Daha sonra Rauf Arifoğlu ilə canlı video bağlantı yaradılıb və o namizəd olduğu dairə və aparılan seçki kampaniyası ilə bağlı məlumat verib. Rauf Arifoğlu ona qarşı həmin dairədən olan başqa namizədlər tərəfindən süni maneələrin yaradılmasından da söz açıb. Tədbir iştirakçıları Rauf Arifoğluya seçki ilə bağlı suallar veriblər. Sonda Rauf Arifoğlu millət vəkili seçildiyi təqdirdə parlamentdə Quzeyli və Güneyli Azərbaycanın haqq səsi olacağını qeyd edib.